Salam dəyərli izləyicilərimiz, növbəti həftədə YouTube kanalımıza sizi xoş gördük. Mən Vüsal Eyvazov, alkoloq, ağrı mərkəzinin rəhbəri, Bakı Medical Plaza çalışıram. Bugünkü mövzumuz, düşünürəm, sizi də maraqlandıran mövzulardan biri olacaq. Gündəli həyatda rast gəldiyiniz, sizi narahat edən problemlərdən biri olacaq. Mən baş, boyun ağrıları, yəni migren ağrıları haqqında danışmaq istəyirəm. Bunu yaradan səbəblər, hansı müalicə üsullarımız var. Bu haqda sizinlə bir bölüşmək istədim, paylaşmaq istədim. Demək, baş boyun ağrıları sözsüz ki, bu da gündəlik həyatda çox sonra rast gəlinən və hər birimizi müəyyən bir yaş dövründə narahat edən səbəblərdə, problemlərdən biridir. Buna gətirib çıxaran səbəblər nə ola bilər? Boyunda başda olan ağrılar daha çox miyofasial ağrılar, ağrı sindromu kimi özünü göstərə bilər. Boyun əzərlərində, əzərlərdə olan spastik düyünlər, spazm düyünləri və buna bağlı olan titik nöqtələr, hansı ki ağrı mərkəzi olaraq, yəni bəzən olur ki, ağrının mərkəzi bir nöqtədədir, amma yayılma bölgəsi tamam fərqlidir. Yəni, boyunda olan ağrı baş ağrısı kimi sizi narahat edə bilər və məhz bu yüzdən bu problemdə miyofasial ağrılarda titik nöqtə dediyimiz bir ocaqlar olur, klasik nöqtələr və bunları aradan götürməsi üçün biz titik nöqtə blokları eləməklə bu ağrılardan azad edə bilirik. 55 yaşında xəstəmiz uzun müddətli boyun baş ağrılarından şikayət edirdi, sağ tərəfdə daha çox. Aparılan medikamentoz müalicələr effekt vermədiyindən artıq bizə müraciət elədi. İlk olaraq xəstəmizə diaqnostik boyun faset bloku etdik və xəstə həqiqətən də yaxşı faydasını gördü. Həm baş ağrıları keçdi, həm boyun ağrıları keçdi. Artıq bu nəticəni alandan sonra bugün elədiyimiz prosedur həmin blokun daha uzun müddəti qalıcısıdır. Radiofrekansla həmin ağrı verən sinirləri yandırırıq uzun müddəti və bu arada xəstələrimizə boyun gimnastik hərəkətləri tövsiyə eləməklə ola bilsin ki, bir daha bizə müraciət eləməsin və tam ağrısız baş boyun ağrılarından azad olmaqla həyat tərzinə davam edin. Baş boyun ağrılarına gətirib çıxaran ikinci səbəblərdən biri nə ola bilər? Boyun artrozu dediyimiz boyun faset oynaqlarında yaranan artroz, hipertrofiya və buna bağlı yaranan ağrılar, hansı ki bu hansı şikayətlərlə keçir, özünü göstərir. Hərəkət zamanı boyunda olan xırıltılı səslər, hər gün yataqdan oyananda sanki boynum yastıqdan düşmüş deyən kimi belə bir hadisələr, ya sağ tərəfli, ya sol tərəfli boyunda əzələ şişkinliyi, əzələ ağırlığı kimi özünü göstərən bu boyun artrozlarının səbəbi ola bilər. Bu hallarda biz hansı müalicə üsullarından istifadə edirik bu ağrıları aradan götürmək üçün? Boyun nahiyəsindən faset oynaqlara diaqnostik blokada və sonra əgər faydasını görərsə xəstə ikinci prosedurumuzda isə artıq bunun qalıcı prosedurun radiofrekansla həmin medial dal sinirini blokad edib uzun müddətli boyun ağrılarını azad edir xəstələri və növbəti etaplarda xəstələri hansı bir gimnastik hərəkətlər tövsiyə eləməklə bu problemdən tamamilə bir dəfə azad olmaq şansımız var. Sonucda baş ağrı, baş boyun ağrılarını danışmışam, migren ağrılarının üzərində daha çox dayanmaq istəyirəm, dəyərli izləyicilərimiz. Çünki migren ağrılarından elə bir problemdir ki, artıq uzun müddət baş ağrısına əziyyət çəkən insanlara bəzi medikamentoz dərman müalicələri, hansı aparılan prosedurlar kömək etməyincə, fizioterapevtik, masaj, nə bilim, dediyim kimi medikamentoz müalicələr kömək etməyincə, bu problemin həlli tapılmamış kimi qalıb, yəni adını migren bəzən yanlış olaraq da olsa, bəzən migren xəstəliyi qoydular və yəni bunun müalicəsi yoxdur, bəyə insanlar uzun müddət bu ağrılarla yaşama məcburiyyətində qalırlar və bu artıq bu problemlə barışaraq həyatlarını davam edirlər, daimiyyə dərman preparatı qəbul etmələn. Mənim bugünkü deyəcəyim daha sizin üçün önəmli olan, bizim ağrı mərkəzimizə migren xəstəliyinin müalicəsini geniş şəkildə istifadə edir, geniş şəkildə məşğul olur və özünüzə dərd etməyin. Əgər siz də migrendən əziyyət çəkirsinizsə, bu problemi həllini bizim mərkəzimizdə tapa biləcəksiniz və hansı üsullarla migren ağrılarının müalicəsində bizim bir neçə blokad üsullarımız var. Bunlardan önəmlisini demək istəyirəm, GON bloku, böyük oksipital sinirin, yəni başın arxa hissəsindən dəri altı gedən bir böyük oksipital sinir var sağdan soldan. Bu ağrılar bizim üçün vacib olan şərtlərdən biri hansıdır? Xəstənin şikayətləri hansı yerdə? Doktor deyir ki, doktor ağrım boynumdan başladı, önə doğru gözümə qədər yayıldı və yaxud da ki, ön tərəfdən başladı, arxa doğru yayıldı və yaxud da bir tək gicgah nahiyəsində, təpə hissəsində, ənsə nahiyəsində olan ağrılar yerini dəyişir, sağ və sol tərəfli olaraq yerini dəyişir. Məhz bu hallar
bizim üçün önəmlidir. Çünki sözsüz bu diaqnostikanı qoymadan öncə, xəstəni müalicə etmədən öncə ilk öncə problemin diaqnostikasına baxırıq və etdiyimiz prosedur qon bloku sözsüz ilk öncə bütün prosedurlarımız kimi ilk öncə diaqnostik blokad edirik və xəstəmizin ağrı olan vaxtında baş ağrılarını bizə müraciət etmək çox vacib şərtdir. Ağrı ilə gəldim. Biz etdiyimiz blokadanı istifadə elədik və xəstənin ağrısının bir neçə saat, bir neçə gün keçdiyinin şahidi olub, ondan sonra biz o siniri yandırmaqla miqren ağrılarının 80-85% hallarında tamamilə aradan götürmə imkanımız var. Məhz bu üsul bizə imkan verir ki, uzun illər baş ağrısından, miqren diaqnozundan, miqren həqiqi miqren ağrısından belə əziyyət çəkən insanlarda biz ağrını aradan götürürük, bu xəstəliyi müalicə edirik, problemi aradan götürürük və uzun müddət xəstələrin üçün faydalı olur. Dəyərli izləyicilərimiz, əgər siz də miqren ağrılarına əziyyət çəkirsinizsə, bunu özünüzə dərd eləməyin, bizim müalicə mərkəzimizdə sizi də ağrınızı, sizin xəstəliyinizi tam dəyərləndirib problemi həllini aradan götürmək imkanımız var. Təşəkkür edirəm diqqətiniz üçün. Növbəti həftədə növbəti maraqlı mövzu ilə görüşmək üzrə.